Danılmaz faktdır ki, yeni dünya nizamı, vətəndaş cəmiyyətinin inkişafı, demokratiyanın dərinləşməsi, milli maraqların qorunmasında QHT-lərin rolunu önə çəkir. Heydər Əliyev fondu tariximizə müstəqil dövlət qurucusu kimi daxil olan Ulu Öndər Heydər Əliyevin xatirəsinə xalqımızın ehtiramını ifadə etmək arzusunda, onun zəngin mənəvi irsini əks etdirmək, Azərbaycançılıq fəlsəfəsinin ölkəmiz üçün əhəmiyyətini vurğulamaq, milli dövlətçilik ideyalarını yeni nəsillərə aşılamaq zərurətindən irəli gələrək yaradılmışdır. Məhz 10 ildən artıq dövrü əhatə edən məqsədyönlü fəaliyyəti ilə fond bu amala sadiqliyini nümayiş etdirmişdir. Fond təhsil, mədəniyyət, maarif, elm texnologiyalar, ekologiya və idman sahələrində müxtəlif layihələrə dəstək verməklə həm ölkə çərçivəsində, həm də beynəlxalq səviyyədə fəaliyyət göstərir. Heydər Əliyev Fondunun təşəbbüsü ilə təsis edilən Regional İnkişaf İctimai Birliyi fondun bu amallarının reallaşması istiqamətində köməkçi qurum rolunu oynayır. 12 fevral 2016-cı il tarixində yaradılan Regionların İnkişafı İctimai Birliyinin ilk iclası 2 martda keçirildi. Birlik Heydər Əliyev Fondunun ötən 10 ildən artıq müddətdə mövcud siyasətini regionlarda daha da əhatəli şəkildə həyata keçirməklə Azərbaycanda sosial-iqtisadi inkişaf üzrə dövlət siyasətinə, cəmiyyətin sosial, iqtisadi və mədəni inkişafına öz töhfəsini verir. Başlıca məqsəd ölkənin ictimai-siyasi, sosial-mədəni həyatında, vətəndaş cəmiyyəti quruculuğunda daha fəal layihələr həyata keçirmək, aparılan islahatlar, o cümlədən dövlət tərəfindən regionların inkişafı üzrə həyata keçirilən tədbirlərə geniş dəstək göstərmək olan Regional İnkişaf İctimai Birliyi, eyni zamanda vətəndaşlarla dövlət və bələdiyyə orqanları arasında qarşılıqlı dialoqun qurulması, ictimai nəzarət mexanizminin gücləndirilməsi istiqamətində fəaliyyət göstərir. Regional İnkişaf İctimai Birliyi, regionlarda valideyn himayəsindən məhrum, xüsusi qayğıya ehtiyacı olan, eləcə də sağlamlıq imkanları məhdud olan gənclərin dünya görüşlərinin və praktiki biliklərinin artırılması, gənclərin dövlətimizin bugünkü və gələcək prioritetləri üzrə birgə fəaliyyət göstərməsinə imkanlar yaradılması, təhsil almaq imkanlarının yaxşılaşdırılması, cəmiyyətə aktiv inteqrasiyanın təmin edilməsi işinə dəstək məqsədi ilə layihələr həyata keçirmək, əhalinin həyat səviyyəsinin öyrənilməsi, təhlili, eləcə də əhalinin həyat səviyyəsinin yüksəldilməsini təmin edən tədbirlərin hazırlanması və həyata keçirilməsini qarşıya məqsəd qoyur. Regional İnkişaf İqtisadi Birliyinin təşkilatçılığı ilə regionlarda sahibkarlığın və turizmin inkişafına xidmət edən layihələrin, eləcə də məşğulluq proqramlarının hazırlanması və icrası həyata keçirilməkdədir. Bölgələrdə mükəmməl insan dəyərlərinin formalaşdırılması və inkişaf etdirilməsi istiqamətində layihələrin reallaşdırılması perspektivdədir. Regional İnkişaf İctimai Birliyinin layihələri, həmçinin gənclərin milli mənəvi dəyərlərə, ənənələrə, tarixi keçmişinə bağlı ruhda böyüməsi, eləcə də ölkəmiz və dünya mədəniyyəti haqqında bilik və məlumatların artırılması istiqaməti yönündədir. Birliyin fəaliyyəti bütün Respublika ərazisini əhatə edir və bölgələr üzrə regional mərkəzləri yaradılır. Azmüddətli fəaliyyətinə baxmayaraq, İctimai Birlik bölgələrdə artıq bir sıra uğurlu layihələrə imza atır. Bunlara misal olaraq, regionlarda turizm bələdçiləri üçün təlimin keçirilməsi, autizm sindromu uşaqlarla bağlı layihələrin həyata keçirilməsi, valideyn himayəsindən məhrum uşaqlar üçün peşə kurslarının təşkil edilməsi, autizm sindromlu uşaqlar üzrə mütəxəssislərin hazırlanması və s. göstərmək olar. Bütün bunlar bunu deməyə əsas verir ki, ictimai birlik cəmiyyətin sosial, iqtisadi və mədəni inkişafına töhfə verəcək. Çoxşaxəli fəaliyyəti ilə regional inkişafın təminatçısı rolunu oynayır.